60 ildir fəaliyyət göstərən və hazırda BMT Baş Assambleyasından sonra ikinci ən böyük siyasi təsisat olan Qoşulmama Hərəkatına bugün Azərbaycan sədrliyi edir. Prezident İlham Əliyevin həyata keçirdiyi uğurlu siyasətin nəticəsi olaraq 2019-cu ildən tapşırılan missiya 2022-ci ilə dək davam edəcək. Bu isə o deməkdir ki, 2011-ci ildə Qoşulmama Hərəkatı ailəsinin bir üzvünə çevrilən Azərbaycan qısa zaman kəsiyində hərəkatda yetərincə nüfuz və etimad qazana bildi. Məsələ təkcə bununla bitmir, həm də... Bu, Azərbaycanın strateji maraqlarına cavab verir. Yəni, Azərbaycan bu hərəkətə üzv olmaqla birincisi, hər hansı bir hərbi blokda olmamağa elan etdi. İkincisi isə dünyanın bütün güc mərkəzləri ilə eyni məsafə saxlamaq, bərabər münasibətlər qurmaq istəyini ortaya qoydu. Və ötən dövr Azərbaycanın seçiminin düzgün olduğunu göstərdi. Bugün Azərbaycan dünyanın bütün ölkələrlə yaxşı münasibətdədir və Azərbaycanı müttəfiq kimi görmək istəyənlərin sayı çoxdur. Qoşulmama hərəkatı ilə Azərbaycan arasında diplomatik münasibətlərin tarixi bünövrəsi isə demək olar ki, bir az da keçmişə söykənir. Daha dəqiq, Qoşulmama hərəkatı üzvləri ilə, hərəkatın özü ilə Azərbaycanın sıx diplomatik münasibətləri olan Öndər Heydər Əliyev hakimiyyətə gəldikdən sonra yarandı və davam etdi. Cənab Prezidentimizin prezidentliyi dövründə bu əlaqələr daha da inkişaf etdi. Yəni, Azərbaycan və Qoşulmama hərəkatı üçün münasibətlər ilk deyildi. Sadəcə olaraq münasibətlər rəsmiləşdirildi və qısa bir zamanda Azərbaycanın hərəkatda iştirakı Qoşulmama hərəkatı üzvlü olan ölkələrin Azərbaycanı özlərinin təmsil kimi görmək istəyini ortaya qoydu. 120 ölkənin adından danışmaq böyük bir məsuliyyət, eyni zamanda siyasi nüfuz göstəricisidir. Və Azərbaycan bu 2 il ərzində bu vəzifəni şərəflə yerinə yetirir. Hərəkat üzvü olan ölkələrin maraqlarını dünyada təmsil edir, ciddi məsələlər qaldırır. Digər beynəlxalq təşkilatlarda 120 ölkənin maraqlarını müzakirəsinə səbəb olur. Qayıdaq 2019-cu ildən başlanan missiya. Ölkəmizin hərəkata sədrliyi dövrünün demək olar ki, böyük hissəsi koronavirus pandemiyası şəraitində gerçəkləşir. Bütün dünyanın diqqətini cəlb edən koronavirusa rəğmən Azərbaycan pandemiyaya qarşı qlobal səylərin səfərbər edilməsi istiqamətində irəli sürdüyü beynəlxalq təşəbbüslərin və ümumi fəaliyyətin sayəsində diqqət mərkəzində qalmağı bacardı. Azərbaycan Prezidentinin təşəbbüsü ilə BMT Baş Məclisinin xüsusi sessiyasının çağırılması, Azərbaycan Prezidentinin dili ilə Qoşulmama hərəkatı üzvü olan, iqtisadi inkişafı zəif olan ölkələrə vaksinlərin ədalətlə bölüşdürülməsi tələbinin qoyulması, bütün bunlar hamısı dünyanın diqqətindədir. Həmçinin Azərbaycan öz imkanları hesabına 30-dan çox ölkəyə koronavirusla mübarizəyə üçün lazımi köməklik göstərdi. Həmçinin ümumiyyə səhiyyə təşkilatına yardım göstərilməsi, onunla sıx əməkdaşlıq edilməsi də bu qəbildən olan məsələlərdir. Mən hesab edirəm, bunun nəticəsidir ki, son dövrlərdə inkişaf etmiş ölkələr iqtisadi cəhətdə zəif olan ölkələrə koronavirusla mübarizə peyvəndinin ayrılması barəsində qərar qəbul edilməsində də böyük rol oynayıbdır. Azərbaycan və Qoşulmama hərəkatı bir-birinə sıx olan məsələlərdir. Və bu münasibətlər təkcə Azərbaycanın sədri olduğu dövrdə deyil, bundan sonra da daima inkişaf edəcəkdir. Xatırladaq ki, 1961-ci il tarixlərində keçmiş Yugoslaviyanın Belqrad şəhərində Asiya və Afrikanın 25 dövlət və hökumət başçısının iştirakı ilə təşkil olunmuş zirvə görüşündə Qoşulmama hərəkatının institusional əsası qoyulub. Qoşulmama hərəkatının hazırda 120 üzvü, 17 müşahidəçi dövləti və 10 müşahidəçi beynəlxalq təşkilatı var.